Sabah 10 may ümumilli lider Heydər Əliyevin anadan olmasının 95 illiyi münasibəti ilə tədbirlər təşkil olunacaq və elə bununla da əlaqədar olaraq bəzi küçə və prospektlərdə nəqliyyatın hərəkətin məhdudlaşdırılacaq. Yol polisi sürücülərə xəbərdarlıq edir. Səhər saat 08:00-dan tədbir tam başa çatana dək Parlament prospekti Fəxri Xiyaban istiqaməti üzrə məhdudiyyət tətbiq olunacaq. Mikayıl Müşfiq küçəsi ilə Hüseyin Cavid prospektinin kəsişməsində, Mikayıl Müşfiq dairəsi ilə Mətbuat prospektinin kəsişməsində Mehdi Hüseyin küçəsi 1, yəni teleteatrın binasının yanından Milli Məclisin arxasından Parlament prospekti İzzət Nəbiyev Abbasqulu Abbaszadə istiqamətində nəqliyyatın hərəkəti məhdudlaşdırılmaqla istiqamət dəyişdiriləcək. Sürücülərdən xahiş edilir ki, alternativ yol kimi paytaxtın Nərmanov prospektindən keçməkdən İnşaatçılar prospekti və ya Mətbuat prospekti ilə Qurd qapısı istiqamətində sərbəst və rahat hərəkət edə bilərlər. Sürücülərdən və avtomobil sahiblərindən bu istiqamətdə şəxsi avtomobillərdən mümkün qədər az istifadə etmələri və ictimai nəqliyyata üstünlük vermələri xahiş olunur. Hürü Əliyeva, Samir Göylərli, Space.